Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Biz bugün dietoloq və nutrisioloq Könül Məmmədovanın qonağıyıq. Bugün biz sağlam qidalanma haqqında danışacaq. Könül xanım, bir daha sizi xoş gördük. Biz xoş gördük. Yayda bilirsiniz ki, daha çox tərəvəzlərlə qidalanırıq. Badımcandır, biberdir, pomidordur, bunlara üstünlük verir. Artıq yay fəslini geridə qoyub, payız fəslini keçid edirik. Biz necə sağlam qidalanaq və yayda tərəvəzlərdən istifadə edirdiksə, bu keçidi necə tənzimləyək ki, həm sağlam qidalanaq, həm də daha yaxşı və kökəlmək ən əsas bəlamız, ən qorxumuz. Bir də sizləri salamlayıram. Deməli, ümumiyyətlə, hər fəsildə biz sağlam qidalanma ilə məşğul olmalıyıq. Yəni, bu bizim öz əlimizdə olmalıdır və biz hər zaman sağlam qidalanma dedikdə ümumilikdə, yəni biz yediyimiz qidaların tərkibinin hansı keyfiyyətdə olduğuna çox diqqət etməliyik. Əgər biz istəyir payız fəsli, istəyir yay və digər fəsillərdə yediyimiz qidaların bir yemək vaxtlarına, yəni balanslı qidalara, bir də yediyimiz qidaların sağlamlığına, tərkibinin nə qədər keyfiyyətli olduğuna önəm versək, biz bir ömür boyu nə köklükdən əziyyət çəkərik, nə də ki xəstələnərik. Yəni, hər fəsildə biz sağlam qidalansaq, həm yaşamımız sağlam olacaq və xroniki xəstəliklərdən orqanizmamızı qoruyacaq və daimədə enerjimizi yüksəkdə saxlaya biləcəyik. Biz də payız fəslində digər fəsillər kimi qida rejimimizə ən əsası saatlara, yəni onların bölgülərinə diqqət etməliyik. Bir də yenə meyvə tərəvəzlərə üstünlük verməliyik. Sonra zülal tərkibli yeməklərə, ətdir, balıqdır, lobyadır və bu kimi yeməklərə üstünlük verməliyik. Və buradan bir haşiyə çıxım ki, ümumiyyətlə qida bəzən insanlar düşünür ki, özümüzə vurğuladınız, meyvə tərəvəzləri yeyirik, indi payız gəlir. Mütləq qidaların hamısının tərkibində həm karbohidrat olmalıdır, həm zülal, həm də yağlar. Yeri gəlmişkən bir sualı da əlavə edeyim. Könül xanım, bir şəxs gün ərzində nə qədər karbohidrat, nə qədər zülal və yaxud digər maddələrlə tərkibli maddələrdən bol olan məhsullardan istifadə eləməlidir? Biz, bir ölçü meyarı var mı? Belə deyim sizə, biz hər hansı bir qida rejimini, ona görə biz buradan bir şeydə çıxım, səhvəşəyə çıxım ki, biz hər zaman deyirik ki, mütləq hər kəs öz üçün, yəni orqanizmalar fərqli olduğu üçün hər kəsənin öz bədən ölçüsünə uyğun dieta və yemək tərzi olmalıdır. Buna görə də orada miqdar önəmli deyil. Çünki orada hər növ xəstəliklər, şəkər xəstələri olur, ürək xəstələri olur, digər xəstəliklərdən əziyyət çəkən insanlar olur. Buna görə də onların miqdarını, biz ölçüsünü sırf hansısa bir rəqəmi ilə qeyd edə bilmərik. Sadəcə orta hesabla belə götürə bilərik. Biz boş qabımızı 4 hissəyə bölürük, onun böyük hissəsini meyvə tərəvəz, onun yanında biraz ondan az nisbətdə zülal tərkibli yeməklər, ondan biraz az tərkibdə karbohidrat, daha az tərkibdə ona nisbətən az yağlar olmalıdır. Və burada yağlar doymamış yağlardan söhbət gedir. Doymuş və trans yağlardan ümumiyyətlə uzaq durmaq lazımdır. Yəni, görürsünüz ki, olması açıqlamasını verə bilərik. Verim, bəli. Çünki biz yediyimiz qidaların tərkibində mütləq zülal, yağ, karbohidrat olmalıdır. Aha. Su onsuz da olur. Su bir ayrıca mövzudur. Toxunacağım. Karbohidrat, biz əgər menüdən karbohidratı, qida rejimimizdən karbohidratı çıxarsaq, daima enerjimiz aşağı olacaq, yorğun olacaq. Çünki karbohidrat enerjimizi saxlayır. Orqanizmada enerjini yüksəkdə saxlayan karbohidratdır. Amma bura şəkərdir, undur, un məmulatları daxil deyil. Bura biz bunu əvəz edirik taxıl və lifli qidalarına. Bu bizim enerjimizi uzun müddətli orqanizmanın enerjisini yüksək saxladığına görə və orqanizma gec azır və o əforiyyədən düşmür, yəni yorulmur. Sonra zülallar. Zülallar orqanizmada hüceyrələrin inkişafı və bərpası üçün zəruridir. Yəni bizim orqanizmamızda gec-gecə hər gün neçə milyardlarla hüceyrələr daxil olur, neçə milyardlarla hüceyrələr bədəndən çıxır. Yəni, inci zəmanə ilə götürəndə, qidanın tərkibinə diqqət etməyəndə, tez-tez qocalmış hüceyrələr, xəstə hüceyrələr bədəndə qalaraq orqanizmanı məhv eləyir. Buna görə də biz qidaların tərkibində zülalları sağlam olaraq qəbul etməliyik ki, bizim orqanizmamızda zülallar daima bir-birini sağlam hüceyrələrlə əvəzləsin və bizim orqanizmamız sağlamlaşaraq artıq çəkidən həm azad olsun, həm də orqanizmə gözəl görünsün. Yəni, biz çəkin atanda sağlam görünüşümüzün əsasını orqanizmadakı, yediyimiz qidalardakı zülalların təbii və çox
təmiz olmasıdır. Yağlar isə doymamış yağlardan istifadə etmək lazımdır ki, doymamış yağlar da orqanizmada həm enerji mənbəyini qoruyur, saxlayır, həm də yeni hüceyrələrin yaranması üçün zəruridir. Görürsünüz, həm zülal, həm karbohidrat, həm də yağlar orqanizm üçün mütləqdir. Amma dəyərini götürəndə dediyim qaydada öncə zülallar, sonra karbohidrat, sonra yağ. Yəni yağ çox az formada qəbul olunmalıdır. İnsan var ki, qırmızı ətdən istifadə eləmir. Onu balıqla əvəz eləsə. Balıqla, lobya ilə, bəli, yəni dənli bitkilər deyirik də biz onlara. Noxuduna, paxlalı bitkilərinə. Bax bu qidalarını əvəz eləyə bilər. Həmin o dənli bitkilərdən alır. Bəli, elə vegetarian tipli xəstələrimiz var ki, və yaxud ümumiyyətlə ətdən belə. Yəni mən ət yeməsəm qala bilmərəm və yaxud ət yeməsəm dəri qocalar söhbəti çox yanlış bir fikirdir. Bizi ət gümrah saxlamır. Bizi saxlayan ətin tərkibində olan orqanizma üçün vacib olan zülallardır. Hansı ki, o zülallar lobyada da vardır, noxudda da var, yəni dərli bitkilərin, paxla kimilərin hamısında vardır. Bəli, bunlardan istifadə etməli orqanizma yetəri qədər zülalı ala bilir. Aha, çox gözəl. Könül xanım, hər dəfə verdiyim bir sualı bugün yenə sizə təqdim etmək istəyirəm. Bir şəxs deyək ki, 2-3 ay müddətində dietoloqdan bir yola çıxır, köklükdən əziyyət çəkir və dietoloqa yazılır, müəyyən bir zaman ərzində həmin çəkini əldə edir. Və biz bildirik ki, ömür boyu həmin o dietoloqun yazdığı yeməklərlə qidalana bilməz. Dietoloqdan ayrılandan sonra həmin şəxs hansı qidalara daha çox önəm verməlidir ki, əvvəlki çəkini yenidən qəbul eləməsin? Aha. Öncə, mən də hər zaman dediyim kimi bir sözü deyim ki, dietiyə başlayanda tələsmək lazım deyil. Və qarşıya məqsəd qoymaq lazımdır. Hər şey hədəfdən başlayır. Sən dietiyə gələndə deməməlisən ki, 4 aya. Məqsəd qoymalısan ki, mənim orqanizmamda artıq yağları normaya düşəcəyinə qədər mən dietiyə davam eləyəcəyim. Və bu ölçü aparatında bilinir. Biz onu ölçü aparatından keçirdikdə oradakı yağ faizini göstəririk xəstəmizə. Bax, bu qədər norma olmalıdır, bu qədərdir. Tutaq ki, səndə bu qədər yağ faizi artıqdırsa, o normaya düşənə qədər gələndə və stop rejiminə keçəndə daha orqanizma artıq çəki almır. Əgər insan, hər hansı bir insan dietada yarıda saxlayıb gedirsə, tutaq ki, bir 10 kilo, 15 kilo arıqlayır, deyir ki, yağ normaya düşməsə belə yaxşı görünürəm. Və onu o formada qalmaq istəyirsə, mütləq o 6-ya qədər qida rejimini 3 hissəyə bölməlidir. Bax, o önəmli vaxt ki, deyirik, həmən vaxt. Hər yeməyin arasında 4 saat, 5 saat fərq olmalıdır. Və az miqdarda yeməlidir. Ən çox səhər, səhərə nisbət azaldacaq günorta, axşam çox az miqdarda. Və bunların arası 4-5 saatdan bir. Və axşam elə balanslı olmalıdır ki, bu yemək. Saat 18:00-dan sonra yemək yeyilməməlidir. Bu formada əgər o bir neçə kiloqram çəki atıbsa və yaxud da normal çəkidədir, qorxu ki, kökələrsə, bu dediyim qida rejiminə əməl eləyərsə, bəli, uzun müddət o arıq qala bilər, yəni istədiyi formada qala bilər. Axı, insanların iş saatı fərqli-fərqli saatlardadır bəli. Bəzi insanlarda. Bəs onu necə eləyir? Misal üçün, insan var ki, onun günü başlayır saat 10 tamamda, 11 tamamda. Aha. İnsan var saat 7-dən artıq gününə keçid eləyir. Bu zaman necə keçid eləsin? Misal üçün, bilirsiniz ki, bizdə tıxacılar ömür boyu var. İşdən evə qayıtmağı da nəzərə alsaq, insan var ki, saat 7-də, hətta 8-də evə gəlib çatanlar var. Aha. Bəs onlar necə tənzimləsin bunu? Belə deyim sizə, Röya xanım, burada yaxşı bir elə yadında üçün bir söz deyim. Biz səhər yeməyi deyəndə əslində kimin hansı saatda durduq səhər yeməyi nəzərdə tutulur. Aha. Orqanizma, səhər orqanizma yuxudan oyanandan sonra ən tezi yarım saat, ən geci 45 dəqiqə ərzində mütləq qidalanmalıdır. Əgər hər hansı bir insanın yuxu rejimi, iş vaxtı onun, məsələn, ismində olanlar olur gecədən səhərə. Onlar, məsələn, əgər gün ərzində yatırlar ki, gecə işdə olacaqlar, oyanırlarsa, onların səhəri oradan başlayır da, yəni. Düzdür, onlar rejimi elə salınır ki, gecədən səhər yenə 3 dəfə qidalanmalıdırlar. Yox, əgər hər hansı bir insan bu yoldaşı tıxaclarla əlaqədar olaraq, saat 6-dan gecə evə çatırsa, onda o iş rejimini bilir. Ölçüsünü elə götürməlidir ki, onsa yeməyin çoxsunu günorta yeyir. O ya onu işdə yeməlidir az miqdarda. Ya da ki, evə gələndə
az miqdarda kök və ya da yüngül bir tərəvəzindən, göyərtilərindən axşam yeməni yeməlidir. Yəni mütləq 3 dəfə qidalanmaq lazımdır. 2 dəfə qidalanma orqanizmada zülalı yaxşı ala bilmədiyinə görə çəki gedə bilər, amma dəridə sallaqlıq olur. Amma 3 qida rejimində, yəni əgər o tıxaclara düşürsə, çünki bu o onun yolu onda elədir ki, o hər gün o tıxacla üzləşir. Buna görə o menyusunu elə cızmalıdır ki, səhər saatını qabağa çəkməlidir ki, o 4-5 saat söhbətini qorumaq üçün. Axşam saatını ya işdən çıxan kimi iş yerində yeyib çıxmalıdır, maşına oturmalıdır, ya da yolda yeməlidir, məcburdur, ya da ki, əgər istəmirsə, evə gələcəksə, onda o axşam yeməni imtina eləyir, ancaq meyvə tərəvəzindən. Bilirsiniz ki, meyvələr də gecə ziyandır. Yəni, az miqdarda meyvə, bol miqdarda tərəvəzindən üçüncü qida yeməni, yəni yeməni yeyə bilər. Üçüncü vaxt yeməni. Dediniz ki, gündə 3 dəfə qidalanma olmalıdır, 4-5 saat aralarında məsafə olmalıdır. Bəli, bəli, dietada olmayanlar üçün. Dietada olmayanlar bəli. Üçün. Bəs insan var, deyir ki, mən gün ərzində 5 dəfə qidalanıram. Aha. Heç baxırsan ki, kökü yedəndə əziyyət çəkmir. O necə olur? Əgər o insanda artıq çəki yoxdursa və yaxud da artıq çəkidə olub axıra qədər stop rejiminə keçibsə, o 5 dəfə qidalananda o günlük normasını tutaq ki, 1500 kalorini bölür 5 yerə. Təbii ki, onun 5-ində də hər dəfə yemək yiyə bilməz. Məsələn, ora çay da daxil eləyir, meyvə də daxil eləyir, çərəz də daxil eləyir. Yəni, əslində biz diyetdə də onları da yazırıq. Orada olur 5 dəfə qidalanma. Yəni, həmin o menyunu bölür 3 saatdan 1-ə, onu alır, çünki onun orqanizması normadadır və o çəki almaya bilər. Yox, əgər, yəni o kalori söhbəti var da, sən əgər məsələn 5 dəfənin 5-ində də normadan artıq qidalanarsa, onda artıq çəki mütləqdir ki, əmələ gəlsin. Yəni, bu mümkün deyil ki, 5 dəfə sən normadan artıq qidalanasan, sadəcə 5 dəfə qidalananda da belə, yenə normadan aşağı qidalanmalısan. Amma 3 dəfə qidalananda sən normanı belə qidalansan, çox gözəl görünəsən. Normanı da biraz artıq olsa da belə olur. Bir çox xəstəliklərə yol açır da, bildiyiniz. Bəli, bəli, yəni, demoloji bütün xəstəliklərin başında duran həmin o artıq çəkidir. Artıq çəkidin əgər orqanizmamızı, bu da gəlir yenə qidanın tərkibindən. Əgər qidanın biz sağlamlığına, tərkibinə önəm versək, onda bizim orqanizmamız nə artıq çəki ilə üzləşəcək, nə də xəstəliklərlə. Köklük nədən əmələ gəlir? Əgər biz qida seçimimizi düzgün etmirik, həmin o yemək vaxtlarımızı düzgün bölmürük, bəli, axşam oturanda meyvə, popkorn və digər yeməklər bu da vurur, aşırı dərəcədə köklüyünə bizi üzləşdirir. Yəni, bizim köklüyümüz başlayır qidanın tərkibindən, yəni sağlıq keyfiyyətinin nə qədər olmasından. Xəstəliklər də başlayır həmin o köklükdən. Orqanizmaya köklük, yəni artıq çəki yolu aldısa, demək ki, orqanizmə hər maddələ mübadiləsi pozuldu. Bax, özünüz də təcrübədən keçirdə bilərsiniz və bizi dinləyəcək hər kəs təcrübədən keçirdə bilər. Hansı gün ki, karbohidratı biraz normadan artıq yeyiriksə, həmin günü 3 saat tamam olmamış, hər kəs təcrübə edib saatı qura bilər. 3 saat tamam olmamış orqanizmə acır. Hansı gün ki, səhər vitamin tərkibli, zülal tərkibli səhər yeməkləri yeyiriksə, 5 saat tamam olsa da belə biz o qədər acmırıq. Balanslı yemək olur çünki. Ona görə də qida rejimində mütləq balanslı yemək zəruridir. Nə qədər balanslı qidalansaq, düzgün seçim etsək, yəni yenə deyirəm, nə görə biz dietaları fərqli yazırıq, orqanizmalar fərqlidir. Biz hər kəsə deyirik ki, zülal çox olsun yeməyin tərkibində. Amma hər kəs eyni zülal tərkibli yeməyinə qidalana bilməz. Yəni, tutaq ki, siz bugün hər hansı bir zülal tərkibli qida ilə çəki ata bilərsiniz. Amma digər insan yenə zülal tərkibli qida ilə arıqlaya bilər. Amma düzgün arıqlamaq üçün onun menyusu başqa cür yazılır. Bəzən biz nə edirik? Deyək ki, qohumda və yaxud ətrafda kimsə gedir dietoloqa, onun ona yazılan dietanı alırıq, özümüz tətbiq edirik, o formada davam edirik. Məncə bu da doğru bir şey deyil, çünki siz bayaq qeyd elədiniz ki, bəli, yanlışdır. Yenə deyirəm, hər kəs öz qida rejimində, rasionuna. Çünki ilk olaraq sizə müraciət edən şəxsləri analiz edirsiniz, düzdürmü? Təbii ki, yoxlamadan keçirdirik. Yoxlamadan keçirirsiniz. Baxırıq, onların zob xəstəliyi nəzərə alınır, var ya yox. Qəbzləşmə olur. Bəzən orqanizmada görürüz, elə insanlar su içə bilmirlər. Su orqanizm üçün ən vacib, ən başlıca mühüm amillərdən biridir. Orqanizm suyu normadan aşağı içəndə dəridə sallaq dəri əmələ gəlir, çatlaqlar əmələ gəlir və metabolizma pozulur, qəbzlə əmələ gəlir. Gəlmişdən su ilə bağlı elə mən sizə bir sual da verim. Yayda özümüz istəsəkdir, istəməsəkdir, suyu daha çox içirir. Çünki tərləyirik, istəyirik, çay içə bilmirik. Havalar sərinləndikcə biz daha çox, əksər insanlar, hamıya şamil eləmirik, daha çox biz çaya qaçırıq.
Çünki çayxor bir millətik də, düzdürmü? Çay içmək istəyirik. Biz necə eləyək ki, payız fəslində də, elə qış fəslində də sudan daha çox istifadə eləyək. Mütləq orqanizmanı alışdırmaq lazımdır. Mütləq. Necə alışdırmaq? Baxın, Rəyi xanım, deyim indi mən sizə. Biz ümumiyyətlə yayda su içəndə, soyuducudan içirik də su. O orqanizm üçün xeyirli su deyil. Biz hər bir kəsə, əgər içə bilmirsinizsə, otaq temperaturasında olan su nəzərdə tutulur. Öncə suyu içə bilmək üçün 3 hissəyə bölürük. Günün 3 hissəsində səhər duran kimi 1 stəkan, günorta yeməyindən 40 dəqiqə əvvəl, sonra 40 dəqiqə sonra, axşam yeməyindən 40 dəqiqə əvvəl, 40 dəqiqə sonra. Yox, ziyandır. Ola bilməz. Ola bilməz. Və biz bunları hər dəfə belə içib alışılıq halına gətirəndən sonra orqanizmə o saatlarda suyu tələb eləyəcək. Siz o saatlarda suyu içəndə orqanizmə yenə su istəyəcək. Və bu zaman siz o suya olan tələbatı hiss elədikcə, suyu içərək orqanizmamızda o su tələbatına yer ayırmış olasınız. Bir müddətdən sonra, yəni 1 ay, 40 gündən sonra baxasınız ki, siz gündəlik normal 2 litr suyu çox asanlıqla qəbul edirsiniz. Yəni, orqanizm onu tələb eləyir. Və sizin yadınıza düşür ki, mən su içim, çünki orqanizm onu tələb eləyir. Belə-belə, yəni öncə bir stəkandan başlayaraq, yeməklərdən səhər sonra, özümüzü sanki məcbur eləməliyə su içməyə əvvəl ilk başda. Bəli-bəli, az-az alışdırarıq. Alışdırandan sonra orqanizmə orada, məsələn, özünü o su ilə təmin eləyəndən sonra, sabah içməyəndə onu istəyəcək. Və orqanizmə elə bir tələb elədiyinə görə siz o suyu mütləq içəsiniz. Yəni, orqanizmə istəyir axı. Belə-belə suya alışmış olasınız. Hər kəs ortalama 2-2,5 içməlidir. Düzdür, biz boyla götürürük. 3 rəqəmin ortasını 2-yə vururuq, götürürük. Amma belə normal 2-2,5 bəs eləyir. Bəzən bu da var ki, elə insanlar var, su rejimi ilə arıqlamaq istəyir. Bu da çox yanlışdır. Yəni, su xeyirdir, orqanizmanın su balansına xeyirdir, kalsiyinə xeyirdir, metabolizmə xeyirdir. Su ilə arıqlamaq, yəni bu bir düzgün bir şey deyil. Bəzən bilirsiniz, hansı yanlış şeylər olur, Rəyə xanım. Eşidirlər ki, məsələn, su orqanizm üçün vacibdir, arıqlamada, dietada mütləqdir. Biz dietada deyirik, su mütləqdir, demirik, su arıqladacaq. Deyirik ki, yoxluyuruq, deyirik, orqanizmada su faizi aşağıdır, deyə su mütləqdir. Məsələn, dietologa gələn hər şeyi arıqlama üçün qəbul eləmir ki, məsələn, biz menunu yazanda menu arıqlatmır, yəni qida rejimidir. Biz sadəcə onu düzgün təyin eləyirik. Su az olur, suyu yazırıq. Orqanizmaya baxırıq, karbidrat, məsələn, onun bədən tipin quruluşuna orada aparat bizə verir. Baxırsın ki, bu düzgün qidalanmayıb, ömür boyu az miqdarda yeyib, falan düzgün seçim etmədiyinə görə hüceyrələr yanıbdır, yağ faizi çoxalıbdır. Ona uyğun. Yəni, biz onu balanslaşdırırıq, o arıqlatmır. Onları arıqladan bitki çaylarıdır, detoks sularıdır. Yəni, az yeməklə arıqlamaq olmaz. Biz az yeməklə orqanizmanın maddələr mübadiləsini düzəldirik. Zülal azdır, zülalı çoxaldırıq, karbidrat azdır, karbidratı çoxaldırıq, yağ azdır, yağı çoxaldırıq. Elə insanlar var, gəlirlər, ümumiyyətlə yağdan istifadə eləmirlər ki, mən ömür boyu yağ yeməmişəm, niyə kökəlmişəm? Baxın, bunlar hamısı yanlış və yəni bəzən dietologa addım qoyub gəlmək, o deməkdir ki, o nə yazdı arıqlamaq üçündür, yox. O, sağlamlaşmaq üçündür. Sağlam qidalanmanı təyin edirik. Yağları yandırmaq üçün bitki çaylarını, detoks sularını təyin edirik. Yəni, orqanizmanı yuyub, açıqları təmizləyən su və bitki sularıdır. Yəni, detoks sularıdır. O da düzgün təyin olunmalıdır ki, orqanizmada olan yağ kütləsini yandırsın, əzələ kütləsini bərpa eləsin və orqanizmə çəki atanda yorğun olmadan cümrək və gözəl görünüşündən arıqlasın. Bax, görün, hər şeyə diqqət etmək lazımdır. Yəni, yenə deyirəm, bizi dinləyən, bizi diqqətlə düzgün anlasın ki, su nə kökəlmək üçündür, nə arıqlamaq üçündür. Sadəcə orqanizmada qadınlarda 50%-dən yuxarı, kişilərdə 60%-dən yuxarı su olmalıdır. Ki, həm zehnimiz bizi yormasın, düşüncələrimiz düzgün, gözəl düşüncədə olsun, əfəriyyəmiz yüksək olsun, metabolizm işləsin və bizim orqanizmamız sağlam görünsün. Bax, bu da, yəni deyirik, o bədən hüceyrələr su ilə qidalanır, yəni orqanizm sudan özünü, bərpasını götürür sağal, narahat hüceyrələr, xəstə hüceyrələr. Sizə şirniyyatla bağlı bir sual vermək istəyirəm. Mənim özümü çox narahat edən bir məsələdir bu. Yayda havalar isti olanda çox da şirniyyatdan, deyək ki, istifadə eləmirik. Havalar artıq sərinlənir. İstər-istəməz şirniyyat yemək istəyirəm. Mən özüm də şirniyyata yox deyə bilməyən insanlar sırasındayım. Biz necə edək ki?
payız fəslində də, qışda da, ümumiyyətlə, hər bir fəsildə şirniyyata mümkün qədər yox deməyi bacaraq. İndi, nəyi, şirniyyatla nəyə vəz eləyə bilərik? Müsahibəmin axırında ondan bağlı bir detoksu deyəcəm, hər kəsini edə biləcək. Bilirsiniz ki, diyetiyə gələnlər bir detoksunu ikinci adam içə bilməz, çünki onlara uyğun yazılır, amma elələr var ki, deyirik, onu hamı içə bilər. Sadəcə bir şey deyəm, yəni bəzən o da sizin fəryadınıza yetməyəndə. Sadəcə bundan da əlavə, istəyirsinizsə ki, o öncə insan özü qarşısında məqsəd qoymaq ki, uzaq durmalıyım, amma bəzən dura bilmirlər də, indi neynəməli, öldürməli deyilik ki, o zaman siz çalışın yulaf tərkibli pirojnalardan istifadə edin. Yəni, hər yerdə var, marketlərdə də var, özünüz evdə hazırlaya bilərsiniz. Bir də qarğıdalı ununla. Siz ağ unun yerinə qara un və yaxud da qarğıdalı unu, əgər ondan istifadə eləsəz, gerkulesdən istifadə eləsəz, ondan hazırlamış pirojnalar sizə artıq çəkini, həm o şirniyyat həvəsi bizi azaldacaqdır, çünki onu yeyirsə tələbatı ödəyəcəkdir. Və bir müddətdən sonra baxasın ki, bəli, sizə və bu da var. Əgər siz indi buradan bizi dinləyənlər gedərlər, bişirərlər, yeyərlər, sonra da yemək yeyərlər, əgər siz pirojnaya olan həvəsinizi azalda bilmirsinizsə bunu dediyim qaydada ya qarğıdalı unu ilə, ya qara ununla, ya nişasta gerkulesdən əvəz eləyirlərsə, bundan olan pirojnanı yedilərsə, daha onlar günorta yemək yeməməlidirlər, axşam yeməməlidirlər. Onun yerinə az miqdarda, məsələn, meyvə tərəvəzlərdən, parno yeməklərdən istifadə eləməlidirlər. Yəni, səhəri mən olsa gerkulesə hazırlamışam, ucaq bu dietik tərkibli bunu yedim, günorta da yemək yedim, axşam da bu yenə durur, balansı keçir. Yəni, balansı tənzimləmək lazımdır. Və yaxud da özünüzə belə bir qayda qoya bilərsiniz, həftədə 2 dəfə, 3 gündən 1, 2 dəfə, ancaq həmin o dediyim qaydada olan dietik tərkibli pirojnaları bir şey, yəni yulaf tərkibli pirojnalarını qəbul edə bilərsiniz və yerdə qalan günlərdə qəbul etməyib dietanı davam edə bilərsiniz və yaxud da dietada olmasanız öz bayaqdan sadaladıqlarım kimi menü təşkil edib həyatımızı yaşayıb və həm çəki almayıb. Burada maarıqlama yoxdur da, olduğunuz qaydada qalırsınız. Qaydada qalırıq. Bəli. Amma o var ki, şirniyyat həvəsini siz saxlamaq üçün, yəni istəyirsə qəbul edəsiniz, dediyim qaydada yeyə bilərsiniz. Həm orqanizmə, çünki şirniyyat həvəsi olan insanların şirniyyatın kəsində onlar çox əsəbi olurlar. O qədər alışıqlıq yaradırlar. Bəli. Onlar da əsəbi olmamaq üçün onu yeyəndə baxacaqlar ki, necə var? Arıqlayırlar, çox az arıq. Yəni, səbir lazımdır ki, illərindən bir neçə aydan sonra, bir iki kilo, sonra bir iki kilo, belə-belə çəkini vermiş olaraq. Hər işin başında səbir durur. Elə arıqlamaq təbii ki, təbii ki, bəli. Səbir durur. Bir də düzgün riayət eləmək. Dietanı əgər deyilən qaydada əməl eləyirsənsə, elə xəstələrimiz var ki, dietalarını çox qəşəng saxlayırlar, gəlirlər, yoxlanırlar, həftədə bir dəfə özlərinə ödüllənmə verirlər, özlərini o cür qiymətləndirirlər. İstədikləri yeməyi bişirib yeyirlər, ya hansısa yemək evində otururlar, istədikləri yeməyi yeyirlər, sonra həftənin 6 günü yenə dietalarını qəşəng saxlayırlar, biz ki, çaylarını düzgün istifadə edirlər, çünki onlara biz balanslı yemək yazırıq. Yəni, balanslı yemək təyin olunanda həftədə bir dəfə menüdən kənara çıxanda orqanizmi onu navrı daha çox yağ gedir. Çünki o həftə boyu düzgün balanslı yemək də olubdur. Orada yağlar gedir. Bir dəfə yemək yeyəndə o vurur daha çox yağ aparır. O bir dəfənin də həddindən artıq yemək lazım Təbii deyil. Təbii ki, çox yox. Sadəcə ürəkləri istədiyi bir şeyə yeyirlər normada. Məsələn, biz onlara təyin edirik ki, get, məsələn, otur və yaxud evdə hazırla. Bugün bunu ye, onun yanında detoksuları təyin olunur. O istədiyini yeyir həftədə bir dəfə. Yerdə qalan 5-6 günü yenə dietasını eləyir. Çox gözəl formada, yağ, bilirsiniz ki, düzgün qidalanmada, düzgün dietada biz çəki azlığından söhbət eləmirik. Yəni, arıqlamağı hər kəs bacarır. Azı arıqla, sağlam arıqlamaqdan. Yəni, yağ faizi gedir, əzələ kütləsi bərkir və çox gözəl formada arıqlama olur. Və sonra da bədən çox gözəl də görünür, cümrək görünür. Bəli, çox sağ olun, Könül xanım. Sonda sağlam halda, sağlam formada bizə bir detoks da desəz, daha çox. Və buradan hər kəsin edə biləcək bir detoks deyəcəyəm. Elə onda tərkibində şirniyyatdan qorunma var. Harsa keçidə baxası şirniyyat həvəsində azaldıb. Bunun üçün bizə lazımdır bir çubuq darçın, bir miqdar lavanta, qızıl gül ləçəkləri bir miqdar, bir miqdar deyəndə 30 qram bəs eləyir. Hansı belə bir xörək qaşığı nəzərdə tutulur. 3 dilim zəncəfil dilimi, əfəriyyəmizin yaxşı olması üçün 1 dilim limon, bir xörək qaşığına qədər də alaqanqal toxumu. Ham
hamısı 200 alaqanqal toxumu da tapılan bir şeydir. Hər yerdə çünki biraz belə şey bas yoxardan tapmaq olar. Yəni hər yerdə var. Bunu 200 ml qaynarsa, yəni xrustal stəkan deyək belə tamamı bilsin, ondan biraz daha böyük olan, həcmdə olan bir çaşqada dəmləyirik, qaynatmırıq, dəmləyirik qaynar suda. Yeməyindən əvvəl içirik. Birini də axşam yatmazdan 2 saat əvvəl içirik. Bunu dediyim qaydada əməl etdikdə, bir aydan sonra baxarsınız ki, hər gün amma dediyim qaydada içəndə yavaş-yavaş görəsiniz ki, şinnət həvəsi azalır. Əvvəlki qədər çox istəmirsiniz. Biz bir aydan sonra həmin detoksu davam edə bilərik, yoxsa sonlandırmalıyıq? Bir aydan sonra, elə onu deyəcəkdim, bir aydan sonra baxırsınız ki, bir haradasa 80-70%-ə qədər şinnət həvəsi qalıb, 30%-40% yoxdur o həvəs. Ondan sonra ara verir. Çünki orqanizmə öyrənəndə sonra onu sizin üçün adət çay olacaqdır və yenə başlar o həvəs. Ondan sonra ara verir, biraz nainə çay içə bilərsiniz, təzə nainədən söhbət gedir və onun içərisində reyhan ata bilərsiniz, bir dənə reyhan, yaşıl rəngli reyhan, çünki nainə yaşıl olduğuna görə o da yaşıl, bu da bizim, bir də melisa. Bundan dəmli biçə bilərsiniz 10 gün, bu üçünü bir yerdə. 10 gündən sonra yenə həmin o darçın tərkibli çayımızı içə bilərik, detoks suyunu. Belə-belə ikinci dəfə başlayanda 10 gündən bir bunu təkrarlayırıq. 10 gün bu, 10 gün nainə ilə olan. Və belə-belə bir müddətdən sonra həm də çək atmış olursunuz bunları eləyəndə. Və bayaqdan da sadaladır, 6-dan sonra yeməyin, baxasın ki, yavaş-yavaş, əgər iş rejimimiz və yaxud da dieta saxlamaq istəmirsinizsə, istəyirsiniz, çəki deyiz qalmasın, ən azından belə qalasın, gec-gedə də az-az çəki geçsin. Dediyim qaydada əməl eləyəndə həm çəki gedəcəkdir, zaman-zaman, amma sürətlə yox. Ümumiyyətlə, sürətlə deyilən bir şey mən qəbul eləmirəm. Orqanizmə nə qədər az-az arıqlayarsa, çəki atarsa, o qədər də gümrah qalacaq, yorulmayacaqdır. Yəni, nə qədər o iri adımlarla gedib tez yorulursansa, orqanizmə də elədir. Yəni, illərlə yığılan yağı, illərlə yığılan çəkini 2-3 ayda vermək hara qədər doğru düzgün bir düşüncədə, yəni mən bunu qəbul eləmirəm. Hər şeyin başında səbir, bəli. Çünki bilirsiniz niyə? Diyetə bilirsiniz necə baxırıq? Çatan kimi mən qayıdım, qaçım. Sən özün gündə bəzən biz deyirik, necə evdə 3 dəfə qidalanırsan, həm onu 3 qidanı nəfər qoy, dietoloqla qidalanırsan. Niyə tələsirsən, niyə vaxt qoyursan? Sən bir dəfə qarşıya məqsəd qoy ki, mən düzgün, sağlam qidalanmadayam. Nabur, sən o qədər əkuriyyəm yüksək olmalı ki, bəli. Yəni, tez deyilən bir şey olanda da tez arıqır, tez də kökələ bilirlər. Yəni, nə qədər orqanizmə çəkini tez atarsa, o boyda da tez geri almış olacaqdır, əgər axıra qədər getməzsə. Axıra qədər gedəndə də çox çəkilir, çünki o yağları birdən-birə əritmək olmur, axı mümkün deyil. Yağlar o qədər lipiddir, o qədər bərk olur ki, o kütlə. Onu təmizləmək üçün illər lazımdır, aylar lazımdır. Ən uzaq üçün, biz yenə deyirik, yəni, məsəl üçün elə bir yaşda gəlirlər ki, harca bir 10 il, 15 ilin çəkisi, bəzən 20-30 boy belə ən aşağı, ən yuxarı yaşı deyirik. Sən o illər ərzindən yığılan yağı hələ sevinci uzağı-uzağı bir ilə təmizləyirsən. Onunla da daha nə səbirsizlənirlər ki, bax, bu var. Daima sağlam qidalanaq, sağlam tərkibli yeməklərdən istifadə edək ki, sonra da dietoloqlarla üz-üzə oturmayaq. Mən nə dəfə xəstələrimə deyirəm ki, zarafatına, əgər mənim üzümü az görmək istəyirsinizsə, dietanı keşə saxlayın, buradan gedin. Yox, çox bu qapıdan girmək istəyirsənsə, dietanı post çox gəl. Onda nə istəsəsə yiyə bilərsiniz. Təşəkkür edirik, Əmək xanım. Mən də sizə təşəkkür edirəm. Məlumatlandırdığınız üçün inanıram ki, tamaşaçılarımız da yeməklə bağlı, sağlam qidalanmaqla bağlı istədikləri məlumatı əldə edə bilər. Əslində, Rəyə xanım, valla dietanın adı biraz belə vəhşi, belə qorxulu çıxır, vahiməli çıxır. Əslində, dietada qorxulu heç nə yoxdur. Sağlam qidalanmadan söhbət gedir. Yəni, burdan, bundan gözəl heç nə yoxdur. Sağlam qidalanmadır, Allahın verdiyi ömrü sağlam yaşamaqdır, sağlam əhvar-ruhiyyədir, sağlam düşüncədir. Yəni, buna vahiməli bir şərtdə dietadayam deyib, özümü qorxmaya ehtiyac yoxdur. Sonra deyək ki, sağlam düşünək, sağlam olaq. Bəli, hər zaman dediyim ki, sağlam düşüncə, sağlam ruh, sağlam qida rejimi arzu verirəm hər kəsə. Sağlam qidalanaq, sağlam düşünüb, sağlamda yaşayaq. Mən də sizə təşəkkür edirəm.